Alimler deyir ki, ümumiyyətlə insanın başına gələn müsibətlərdə əgər hər hansı bir müsibət gəlirsə, müsibət vaxtı insanlar dörd məqamdadırlar, dörd cürlər. Birinci özündən çıxan, başına bir iş gələndə özündən çıxır və bu da haramdır. İkincisi səbir edənlər, hansı ki səbir vacibdir. Üçüncü razı olanlar müstəhəbdir və dördüncü də ən üstünü isə şükr edənlər. Və Allahdan istəyirəm ki, Allah da bizi özünə şükr edən qullarına etsin. Yəni özünə çox şükr edən qullarına etsin. Çünki Allah da şükr edənlər haqqında insan surəsində deyir ki, insanlar şükr edənlər var, amma çox şükr edənlər haqqında deyir ki, və qalilun min ibadiyə şəkur. Qullarımdan şəkur, yəni çox şükür edənlər azdır. Amma şəkirlər ola bilər, şəkirdir. Amma çox şükür edən isə azdır və Allah da bizi həmən azlardan etsin. Subhanaka Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfirullah.